müəllim, artıq Rusiyada yeni dönəm başlayır və Paşinyan baş nazir seçildi. Sizcə bu seçimdən sonra ümumiyyətlə Ermənistan-Azərbaycan münasibətləri hansı istiqamətdə dəyişəcək? Ermənistanda istəyir prezident də dəyişilsə, baş nazir də dəyişilsə, Ermənistan bəllidir ki, hər şey ki, bizim işğal olmuş torpaqlarımızı işğal edib. Bu Ermənistanın yeni baş naziri dəyişilməklə onlar heç bir şey əldə edə bilməyəcək onsa rəsmi olaraq. Bunu bütün dünya da bilir ki, özləri də yaxşı bilir ki, bizim işğal olmuş torpaqlarımız hələlik onlardadır. Təbii ki, Azərbaycan Respublikasının güclü siyasəti var, güclü prezidentimiz var. Cənab prezidentimizin İlham Əliyevin siyasəti nəticəsində işğal olunmuş torpaqlarımız çox tezliklə, mən bunu bəyan da edə bilərəm ki, çox tezliklə bizə qaytarılacaq. Gördünüz də Ermənistanın yeni baş naziri də Azərbaycan dövlətindən təbii ki, icazə alır ki, bizim işğal olmuş torpaqlarda gedib nəsə bir, buna mən bir hüquq ekspert kimi deyə bilərəm ki, qurdurma saxtakarlıqla bir balaca 2-3 dənə insanı ora çağırıb bir tədbir keçirsinlər. Əvvəllər Rusiya daha çox Ermənistan Rusiya meyil edirsə, artıq belə bir məlumatlar var ki, Paşinyan qərb görünür. Və qərbin də müharibələrə son demək istəməsi. Yəni belə düşünmək olar ki, artıq müharibə dönəmi bitdi. Yəni artıq heç kim müharibə fikirləşmir və bu torpaqlar sülh yoluna geri qayıdacaq. Bilirsiniz, çox gözəl sual verdiniz. Deməli, birinci növbədə mən sizə bir açıqlama verim ki, biz özümüzün, Azərbaycan Respublikamızın, dövlətimizin, dövlət rəhbərliyimizin böyük bir siyasəti var. Və Azərbaycan xalqı da balaca xalq deyil. Güclü, qeyrətli xalqdır. Xalq cənab prezidentimizin əmrini gözləyir. Bu dəqiqə əmr verilsə, Azərbaycan dövləti işğal olmuş torpaqları, mən sizi inandırım ki, bir gün içində müharibə yolu ilə bir gün içində götürürlər. Azərbaycan dövlətimizin güclü hərbi bazamız var. Hərbi sirri açıqlamaq olmaz. Ancaq hərbi bizdə çox güclüdür və şafaqdır. Müdafiə nazirimizlə çox obyektiv, çox güclü hərbiçidir, kadrdır. Bu il seçkilər Azərbaycanda oldu və İlham Əliyev prezident seçildi. Eyni zamanda Paşinyan seçki ilə baş nazir oldu. Ümumiyyətlə, bu iki şəxs arasında hansı fərqlər var? Siz üzürəm, fərqi nə idi? Siyasi baxışlara görə. Siyasi baxışlarına cənab prezidentimiz bütün dünyada bir böyük diplomatikaya malik olan bir şəxsdir. Qarabağın hansı yolla həll olmasına gedir? Üzürsəm, cənab prezidentimiz hər bir zaman deyib və deyir də, istəyir Avropa ölkələrində, xarici səfərlərində deyir ki, əgər işğal olmuş torpaqlarımız sülh yolu ilə verilməsə, qaytarılmasa, müharibə yolu ilə də hazırıq işğal olmuş torpaqlarımızı dala götürək. Biz İnşallah, bəlli ki, bunu bütün dünya da bildi ki, Azərbaycanın məxsus olan torpaqlarıdır, işğal olmuş torpaqlarımız. Və bəlkə o yeni baş nazir təyin olunması ilə o da, mən sizə bir şey deyim ki, işğal olmuş torpaqlarımızı yəqin tezliklə onlar özləri də təhvil verəcək. Nə üçün ki, bu dəqiqə Rusiyanın özündə də vəziyyət, maddi vəziyyətlər ağırdır. Amerikada öz siyasi kursunda öz işləri ilə məşğul olur. Ermənistan yenə də bir tək qalıcı, bir o yana keçəcək, bu yana keçəcək, heç bir şey yenə də əldə nəticə edə bilməyəcək. Ancaq Azərbaycan dövləti
nə Rusiya, nə Amerikanın heç bir ölkənin tərkibində deyil, müstəqil öz qərarını verir, müstəqil öz fikrini bildirir, bəyan edir bütün dünyaya. Qarabağ kimi böyük problemi olan dövlətlər adına müharibə edəndə və ya siyasi belə deyim, müzakirələr aparanda böyük dövlətlərin dəstəyinə ehtiyacı olur. Belə olan halda İsrail Azərbaycana hansı dəstəyi göstərəcək və Azərbaycan yanında olacaq mı? İsrail dövləti hər bir zaman Azərbaycandandır. Azərbaycan da İsrail dövləti ilə bir yerdədir. Siz gördünüz ki, bəzi müsəlman ölkələri erməni adına küçələr, bulaqlar açıldı. Ancaq İsrail dövləti 31-i soyqırımla bağlı olaraq rədd etdi. Qəbul etməklə rədd etdi. Bu rədd etdisə nə deməkdir? Erməni dövlətini bilir ki, terror dövlətdir və terrorçuluğa da meyil bir dövlətdir. Bu bir. İkinci, Ermənistanla İsrail dövləti Yahudi millətlərini də ermənilər qırıb. Siz jurnalistsiz, yaxşı bilərsiz. Ermənilər yahudiləri də qırıb Qubada. Nətər deyərlər ki, bunu bütün dünya bilir. Bütün dünya bilir. Təbii ki, bir yahudinin qırılmasını, görün nə qədər orada Qubada yahudilər qırılıb, nə cür insanlar qırılıb. İsrail dövləti də bunu təbii ki, hər bir zaman Azərbaycan dövləti ilə bir yerdə olacaq. Azərbaycan işğal olmuş torpaqlarını da İsrail dövləti tanıyır ki, Azərbaycan dövlətinə məxsusdur. Təşəkkür edirəm.